Son dəqiqə. Tanınmış plastik cərrah Türkan Gündüz Ötəngezə Naftxana kəndində yerləşən bağ evində qətli edilirilib. Oxrim.com xəbər verir ki, bu barədə Abşeron rayon prokurorluğundan bildirilib. Məlumata görə, mayın 7-ci saat 00:00 radələrində 1982-ci il təvəllüdlü Türkanə Gündüzün ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Aparılmış araşdırmalarla 1967-ci il təvərrüdlü Türkiyə vətəndaşı Muhamməd Gündüzün aralarında iştirak etmiş mübahisə zamanı bıçaqlar vasitəsilə Türkan Gündüzə xəsarət yetirərək qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faqla bağlı Abşeron rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Muhamməd Gündüz şübhəli şəxs kimi də tutularaq istintaqa cəlb edilib. Qeyd et ki Türkan Gündüz ixtisaslı plastik cərrah, proktoloq olub. O bir sıra tanınmış klinik kanallarda, elə də Türkiyədə Acıbadem xəstəxanasında fəaliyyət göstərib. Həmçinin vaxtaşırı televiziyalarda qonaq olub. Türkan Gündüzün son iş yeri Bakıda City Hospital klinikası olub.